Dekabrın ortalarıdır. Bu ərəfələr hansı dostuma, hansı rəfiqəmə soruşdum ki, bu şənbə nə edirsən, bu bazar nə edirsən, dedi, sədərəyə gedirəm yeni il bazarlığı eləməyə. Mənim də ağlıma gəldi ki, bəs görəsən mən niyə getməyim? Bu həftə sonu gəlmişik sədərəyə yeni il bazarlığı eləməyə. Getdik. Bazara ayağımızı basar basmaz bu mağaza diqqətimizi çəkdi. Burada hər şey var. Deyirlər ki, bazara gələn kimi birinci gördüyünüz malları, məhsulları almaq lazım deyil. Bütün bazarı gəzmək lazımdır. Harada münasib qiymət varsa öyrənirsən, sonra təkrar gedib alırsan. Amma burada çox xoşuma gələn məhsullar var deyə onları qaçırmaq olmaz, mütləq almalıyam deyə düşünürəm. Yeni ilin vaz keçilməzlərindəndir bu qar dənəcikləri. Qiymətlərini də sizə deyim. Deməli, 1 manat, 2 manat, bu qarların qiyməti 3 manat, yuxarıdakılar da 5 manat. Mənim xoşuma gələnlər var, ona görə almaq lazımdır. 2 dənə bundan götürək. Sonra ay burada balerinalar var. Bunlar neçədir? 2 manatdır deyəsən. Gəlin biz bu qızlardan götürək. Stolun üstünə qoymağa qəşəng görsənər, qiyməti 17 manatdır. Bunu da alaq. Şamlar, yeni il süfrəsi, bizdə hər şey boz rəngdədir. Bu şamlar neçəyədir? Biri 1 manatdır şamların, çox münasib. Məncə çox ucuzdur. 2 dənə o şamlardan. Burada şamdanlar var. Bu şamdanın qiyməti 14 manat. Bu 14. Bu ondan biraz balacadır. Bundan da ikisini götürək şamdanları, şamlar üçün. Şelkunçiklərin qiymətləri deməli 28, 25, o tərəfdəkilərin qiyməti 15 manatdır. Bir dənə də şelkunçik alaq. Hansını alaq? Olsun bu. Məncə bu mağazadan bu qədər məhsul bəsdir. İndi bunları hesablatdıraq, pulunu verək, sonra gedək başqa mağazalara. Gəldik kasaya, salam. Necəsiniz? Çox sağ olun, xoş gəlmişsiniz. Xoş gördük, bayramınız mübarək. Sabahın, buyurun. İndi hesablayaq görək. Mən nə qədərlik məhsul almışam. Aha, endirim eləyirsiniz, yoxsa necə? Həm də ümumi sonda müştərilər üçün indirimlər olur. Amma düzün deyin, ha. Hədiyə olur, ya da indirim. Yəni, qalıqdan bir şey edirik. Onda mənə hədiyə eləyərsiniz. Hə, elə biraz boynumuza qoymaq kim oldu? Amma da bayramdır da, neynəməliyik ki? Hə, indi hesablayın. Hesablayalım. Bu saldatımız 20 manat. Bu yolkamız... Sonra 25 yazılıb. Bura yəni endirimli və endirimsiz qiymətləri var. Yəni çox götürəndə endirimli qiyməti ilə hesablayıram, amma tək götürəndə bir qiymətlə hesablayıram. Bu 15 manatdır. Bunların bir ədədi 4 manatdır. Bu ikisi 8 manat. Bunların bir ədədi 2 manatdır. Bunların bir ədədi 1 manatdır. Bunların bir ədədi isə bunlar 2 manat 50 qəpik, bunlar 3 manat. Ümumilikdə bu elədi 60 manat. 60 manat. Bəs indirim? Burada bu da hələ var, bunlar da var. İstəyirsiniz onları hesablamayın, elə indirim olmadan 60 manat verin. Yəni minimal olduğu üçün onları da 20 manatdan hesablayıram, 80 manat və bir sizə hədiyə verərik. Hədiyə verirsiniz? Hədiyə, məsələn, sizə belə bir kalendar verə bilərəm. Hanı kalendar? Bu? Yaxşı, daha siz də hədiyə verirsiniz, qəbul edərəm.
80 manat. Buradakı xərcimiz hələ indi gəlmişik bazara, artıq 80 manat yoxdur. Burada elə qəşəng şam ağacları var, elə qəşəng şam ağacları var. Məsələn, bundan çox xoşum gəlir. Bunun qiyməti neçəyədir? Bunun qiyməti neçəyədir? Qiymətini deyərdi zəhmət olmasa. Yeni ilin əsas atributu təbii ki şam ağacıdır. Gəlmişik şam ağacı almağa. Çox qəşəngdir. Bunun qiyməti neçəyədir? Salam. 750 manat. Elə hökmə salam. 750 manatdır. 750 manat. Metrədir. Ucuzları var. Məsəl üçün 270 modelindən asılıdır. Məsəl üçün 350, 250 hər bir qiymətə var. 750-dir. Bəli. Məsələn 300 manatlıq, 200 manatlıq. 300 manatlıqlar. Məsəl üçün 220 manat beləsi var. Bu balacasıdır. 220 manatdır. Bazar olsun. Başqana açma, cırma, hörmətli ol. Gələndə yəqin ki, satıcının özündən xahiş etmək lazımdır. Bütün bazarı gəzmişik. Niyəsə satıcılar mikrofon görən kimi qorxur və heç kəs yolka neçəyə desə onun qiymətini demirlər. Hətta nəinki üzlərinin görünməyini, heç səslərinin belə eşidilməyini istəmirlər. İndi məcbur qalıb bu yolkadan xoşum gəlir. Mənə elə gəlir ki, bunun qiyməti 300 manat civarında olmalıdır. İndi daha ətraflı görüm irəlidə başqa mağazalar varsa, ondan da qiymətin kamerasız, mikrofonsuz öyrənib sizə deyəcəm. Sizin də gördüyünüz kimi bura işıq mağazasıdır. Hər yer alışıb yanır. Burada çox xoşuma gələn, budur. Bu işığı çox bəyənmişəm. Bir də deyilənə görə bu işıqlar da dəbnəndir. Bu ilin dəbi məhz belə işıqdır. Yəqin qiymət də baha olar. Zəhmət olmasa bunun qiymətini deyə bilərsiniz? Bunlar 50 metr uzunluğundadır. Qıraqdan pultla idarə olunur. Özəlliyi də odur ki, suyun içində işləyirlər, çöl üçündür. Çöl yolkalarına vurulur, yağış yağında xarab olmasın. Qiyməti 50 metrə 65 manatdır. Daha ucuzu var, 65 manat yolka işığına pul verir. Bu metraj olduğu üçün, 50 metraj olduğu üçün 65 manat. Siz çöldə işləyəni unudursunuz, evdə şam ağacı bəzəyəcəm, onun üstündə belə qəşəng, müasir işıqlardan istəyir. Əgər 50 metr ora sizə gedəcəksə, həmən yolkaya. 20 deyiz. 20 metrliyi olacaq haradasa 15-16 manat olur. Bunun, amma çöl üçün deyil, ev üçün deyil, su deyəndə xarab olmasın. Hə, yaxşı, onu verin də mənə. Tamam. Oyuncaq almaq üçün, şam ağacı oyuncağı almaq üçün növbəti bir mağazaya gəlmişik, maşallah. Məhsullar çoxdur. Salam əleyküm. Xoş gəldik. Bayramınız mübarək. Çox sağ olun sizlərlə bağım. Siz mənə, baxın, onun qiymətini deyin. Bunun qiyməti, bunun üçün iç sayı 20-dən olur, 12 manatdır. O bütün 12 manatdır. Aha, bir dənə onu verin mənə. Böyüklər neçə? Böyüklər məsələn belə dəyişir, 12-yə, 18-ə, 25, 35 və daşı yuxarı gedir və ümumi qiymət 5 manatdan başlayır. Bir böyük də verin də mənə. Bunun belə 6 yəndə iç sayı, bunlar çıxır 15 manatə. Deməli, 15? 12. Baxın, orada çəhrayı rəngdə olanlar. Bunların iç sayı xanım 101 dənədir. 101 ədəd olur üçün də 28 manatdır. Bunların başqa rəngi var? Bəli, var qırmızısı, sarısı, rozusu, 3-4 çeşitli rəngləri var. Bunun da alaqda. İndirim eləyirsiniz. Əlbəttə ki, yəni endirimlərimiz də olur. Yaxşı, bunları götürək. Bildiyimiz kimi, bu ildə əjdaha ilidir deyə əjdahanı da simvalizə eləyən bir oyuncaq alaq. Neçədir bu? Onlar 6 manat. Endirim nədir?
Endirimli qiyməti 4.50. Nə yaxşı, bunu da alaq. Yeni il süfrəsini bəzəmək üçün bu hissədə çox yaxşı qablar, dəstlər var. Bu qəşəngdir, xoşuma gəldi. Bu neçəyədir? O 6-lı böyük qabdır, 35 manat. 6-lı böyük qab 35 manatdır. Məsələn, bu neçəyədir? Onlar belə endirimli qiymətdən 6 manatdır. Endirimli qiymətə bu 6 manatdır. Həm də bəlkə iş yoldaşlarınıza hədiyə almaq istəsə çox yaxşı olar. Ay, çox sağ olun, çox təşəkkür edirəm. Bu da mənə hədiyə olundu bu mağazadan. Ay, nə gözəl, çox sağ olun. İndi hesablayaq mənim aldıqlarımı. Mənə orada indirim eləyiblər, amma indi siz də istəsəz indirim eləyə bilərsiniz. Olacaq 12 manat, 28 manat. Bu olacaq 15 manat. Bu olacaq 4.50. O bir şey eləcək 59.50. Bizim də indirimimiz var 58 manat. 58 manat da kassada ödəniş eləyəcək. Çox sağ olun. Şam ağacımızın, pulu verməliyəm hələ. Şam ağacımızın oyuncaqları hazırdır, amma şam ağacının özünü hələ ki tapmamışıq. Axır ki, istədiyim kimi bir şam ağacı mağazası tapmışam. Xoşuma gələn şam ağacı da bir budur, bir də budur. Onların qiyməti mənə ilə gələn heç də münasib olmayacaq deyə, ona görə heç öyrənməyə ehtiyac yoxdur. Bu neçəyədir? Bu şam ağacının qiyməti neçəyədir? 250 manatdır bu, bəs bu? Bu da 170 manatdır. Bunu indirim eləyə bilərsiniz. Sonu 240-dır. Bəlkə birazdır. 200-ə filan. 240-dır son qiyməti. Bunu alaq, 240-dır. Əməlli başda bugün xərc eləmişik. Bazarlığımız yekunlaşdı. Nə az, nə çox, biz 393 manat pul xərcləmişik və onu da nəzərinizə çatdırım ki, bu hələ ən lazımlı olanlar idi. Şam ağacı idi, onun oyuncaqları idi, işıq idi. Yəni, ürəyimiz istəsə, yəni pulumuz olsa, belə deyək də, o qədər gözəl məhsullar var ki, hətta mən özüm böyüyəm, o qədər belə mənə maraqlı gəlib, uşaqları düşünəndə fikirləşirsən ki, onları qınayası deyil. Belə, arzulayıram ki, hər birinizin cibi dolu olsun, bayramı mübarək olsun, gəlib hər dəfə belə bazarlıq eləyəsiniz. Sağ olun.